Salam əziz miqrə sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun bir daha. Mən bugün sizə tam 2024 test bankından olan fən kurikulumuna aid əsas terminlərin təsviri bölməsinin mövzusunun testlərini izah edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videoları bəyənməyi, şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər və onlayn dərslərimizə qoşulmak istəyənlər 055 468 89 24 nömrəli WhatsApp nömrəmə yaza bilərlər. Vaxt itirmədən keçək suallarımıza. Birinci də deyir ki, fikirlərdən biri yanlışdır. Alt standartın siniflər üzrə dəyişməsi üfüqi inteqrasiyanın həyata keçməsində rol oynayır. Yadda saxlayın. Yanınızda qələm vərəq götürün, mən dedikcə açar sözləri qeyd edin ki, siniflər üzrə dəyişmə, yəni siniflər, sinif sözünü görəndə bilin ki, şaqul inteqrasiyadır. Ş-sı siniflər arasında şaqul inteqrasiyadır. Sadədə mürəkkəbə sözü görəndə bilin şaqul inteqrasiyadır. Üfüqi inteqrasiya olmur. Üfüqi inteqrasiya məzmun xətlər arasında əlaqəni sevir. Deməli, bir sinifdə fənnin müxtəlif məzmun xətlər arasında əlaqə olsa, bu üfüqi inteqrasiyadır. Yox, eyni mövzunun əvvəlki siniflərlə əlaqələndirməyə imkan verirsə və yaxud da müxtəlif siniflər arasında əlaqə varsa, bu şaqul inteqrasiyadır. Yəni, məzmun xətti sinif sözü ola bilər. Sinif bir sinifdə fənnin müxtəlif məzmun xətləri, yəni ki, məzmun xətləri sözünü görən kimi gördünüz ki, sinif sözü var. Amma məzmun xətlərdə var, bu üfüqi inteqrasiyadır. Yox, eləcə sinif sözü varsa, bu şaqul inteqrasiyadır. Deməli, A bəndi yanlışdır. Burada üfüqi yox, şaqil olmalıydı. B-də deyir, sinifdən sinifə keçdikcə alt standartlar dəyişsə də məzmun xətti dəyişmir. Bəli, alt standart daim dəyişir. Alt standart etibarlı zəmin yaradır. Alt standart inteqrativliyi təmin edir. Çünki 1-45 dəqiqəmdə ondan istifadə edirəm. İnteqrasiya, yəni əlaqə, dərslər arasında əlaqəni təmin edir. Davamlı inkişafı təmin edir. Sinifdən sinifə məzmun inkişafını təmin edir. Strategiyanı müəyyən edir. Ona görə B doğrudur. C-də deyir, məzmunun inteqrativ şəkildə tədrisi şagirdlərin anlama prosesinə təsir edir. Doğrudur. Çünki inteqrativ şəkildə dərsi keçəndə, yəni bir mövzu ilə başqa mövzunu əlaqələndəndə daha yaxşı yadda qalır. Həmçinin inteqrasiyanın belə bir məqsədi var ki, sual düşə bilər ki, inteqrasiyanın əsas məqsədi nədir? İnteqrasiyanın əsas məqsədi təlimi asanlaşdırmaq, yəni bir mövzu ilə başqa mövzunu əlaqələndirib şagirdləri asan şəkildə ötürməkdir. C-də doğrudur. D-də deyir, müəllimin dərs zamanı necə bir üsuldan istifadə edəcəyinə alt standart aydınlıq gətirir. Bəli, çünki mən hansı strategiyayla dərsimi keçəcəyim, mən hansı inteqrativliyi təmin edib etibarlı zəmin yaradacağım. Bunlar hamısı 1-45 dəqiqədə alt standart olur. Dərs zamanı şagirdləri nə öyrənəcəkləri dərsin məqsədini də öz əksini tapır. Bəli, dərsin məqsədi mənim sonda əldə edəcəyim nəticəni əvvəlcədən müəyyən etməyimdir. Bu da nəticə yönümlükdə yer alır. Bir adım. İkiyə baxıram. İkidə deyir, alt standart nədir, məzmun xətti nədir, onlara aid olanları tap. Ümumiyyətlə, məzmun xəttin açar sözlərini deyirəm, özünüzdə qeyd eləyin. Məzmun xəttin açar sözləri bunlardır. Əsas hissə, dəyişməz, heç vaxt dəyişmir, yəni arada dəyişir falan o sözü olmaz. Dəyişməz, heç vaxt dəyişmir, əsas hissə, sonra ana xət, əsas istiqamət, fənnin şagirdə formalaşdırdığı bacarıqlar, ondan sonra hər fənnin şagirdə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşməsi, yəni əsas hissə olması, dəyişməz olması, əsas istiqamət olması, ana xətt olması, leitmotiv olması, əsas bünövrə olması bunun fənnin şagirdə formalaşdıracağı bacarıqları müəyyən etməsinə kömək edir. İndi anı oxuyaq. Təlim nəticələrini reallaşdırmaq üçün müəyyənləşdirilmiş məzmunun əsas hissəsidir. Bəli, əsas hissə sözünü görəndə məzmun xəttini axtaraq. Təhsil səviyyələri üzrə dəyişməz olaraq qalır. Bəli, dəyişməzsə bu da məzmun xəttidir. Deməli, A, B məzmun xəttidir. O da elə A bəndindədir. Davam eləyək. C-də deyir, şagirdin bilik bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Bu, məzmun standartın tərifidir, əsas standartın da tərifidir, alt standartın da tərifidir. Yəni, dövlət tələb qoyur ki, minimum olaraq sən şagirddə bu bilik bacarığı aşılamasan, bilik bacarığı formalaşdırmasan. C deməli oldu alt standarta. D bəndi deyir ki, fənnin əsas istiqamətini məzmunu müəyyənləşdirən ana xəttdir. Dedim, əsas ana sözünü görəndə məzmun xətti axtarırıq. D-də 2 aid oldu. Siniflər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir. Bu alt standartdır. Baxın, summativ qiymətləndirməni aparır demir.
Özünüzdə qeyd edin ki, summativ qiymətləndirməni aparır əsas standarta aiddir. Amma summativ qiymətləndirmənin aparılmasını təmin edir, yəni ona yol açır. Bu alt standartı yol açan. Çünki mən hər gün uşaqlara qiymət qoyuram, hər gün biliklərini, davamlı inkişafını, etibarlı zəmin yaradaraq, inteqrativliyi təmin edərək alt standartda biliyi onda möhkəmləndirirəm, yəni summativ qiymətləndirməyə yol aparır. Yəni summativ qiymətləndirməyə doğru gedirik, amma əsas standartda summativ qiymətləndirmə aparılır. Amma summativ qiymətləndirmənin aparılmasını təmin edən alt standartdır. Summativ qiymətləndirməni aparan əsas standartdır. Bunu yaddan çıxartmayın, bunu mən demirəm. Bunu dövlət tərtib eləyibdir və bu məktəblərdə qayda qanun olaraq bu formatda həyata keçirilir. Əsas standart summativi həyata keçirir, alt standart formativi. Sadəcə testlərdə salıb sizi ilişdirə bilərlər ki, əsas standart summativ qiymətləndirmənin aparılmasını təmin edir. Summativi görən kimi əsas standart götürməyin. Sadəcə təmin edir. Yəni summativə doğru aparan yolu kim yol açır? Alt standart açır. Çünki mən alt standartda uşaqları qiymətlərini, şagirdlərin qiymətləri qiymətləndirirəm formativ qiymətləndirmə olaraq və summativə doğru da istiqamət alıram. Deməli 1C-yi 2A, B deyir, A bəndi. 3-də hansı fikir yanlışdır? Alt standartda tələb olunan bilik bacarıqları şagirdlərdə formalaşdırmaq müəllimin vəzifəsidir. Doğrudur. Fənnin məzmun xətləri arasında əlaqə fən daxili inteqrasiyadır. Doğrudur. Dedim ki, məzmun xətti arasında əlaqə görəndə, ümumiyyətlə məzmun xətti sözünü görəndə bilin ki, üfüqi inteqrasiyadır, o da fən daxili inteqrasiyadır. Yəni məzmun xətləri arasında əlaqə nə deməkdir? Məsələn, Azərbaycan dilinin məzmun xətləri nədir? Daha doğrusu, məzmun xətti. Dinləyə bağlanma və danışma, oxu, yazı, dil qaydası. Sən eyni anda həm uşağı oxudurub, həm yazdırırsansa və yaxud da həm dinləyə bağlanma, danışma eləyib, həm ya oxudursansa və yaxud da dil qaydalarından istifadə edirsənsə, bu üfüqi inteqrasiya olur. Deməli, burada nə oldu? B bəndi doğrudur. C deyir, fən üstü inteqrasiya şagirdin dərs zamanı öyrəndiklərini əvvəlki siniflərdə əldə etdiyi bilik və bacarıqlarla əlaqələndirilməsi nəzərdə tutur. Əvvəlki sinif sözünü harda görürüz? Bir şagird inteqrasiyadır. Bəs fən üstü inteqrasiya nədir? Bunda dediyim, deyəcəyim açar sözləri qeyd edin. Harda məktəbdən kənar fəaliyyət? Dərsdən kənar fəaliyyət sözünü gördünüz, bilin fən üstü inteqrasiyadır. Həyatla əlaqə sözü gördünüz, bilin fən üstü inteqrasiyadır. Və yaxud da şagirdin şahid olduğu hadisədən nümunə gətirməsi fən üstü inteqrasiyadır. Günümüzdəki hər hansı problemlə əlaqələndirməyimiz fən üstü inteqrasiyadır. Gündəli həyatla əlaqələndirməyimiz fən üstü inteqrasiyadır. Sonra inteqrasiyanın ən yüksək səviyyəsi desələr, fən üstü inteqrasiyanı götürün. Şagirdin öz təcrübəsinə nümunə gətir desələr, fən üstü inteqrasiyadır. Yəni, fən üstü inteqrasiya mənim həyatda dərsdən əlavə öyrəndiklərimi həyatda tədbiqimdir, həyatla əlaqələndirməyimdir. Deməli, burada C bəndi yanlışdır. D-də nə deyir? Müəllim tələb edilən bilik və bacarıqları həyatla əlaqələndirən zaman alt standarta istinad etməlidir. Doğrudur. Çünki inteqrasiya alt standartda olur. İnteqrativliyi təmin edən, etibarlı zəmin yaradan alt standartdır. Summativ qiymətləndirmə sualları hazırlayarkən alt standartdan tələb olunan bilik və bacarıqların reallaşdırılmasına diqqət etmək lazımdır. Yəni, summativ qiymətləndirmənin, baxın, sualı hazırlamaq istəyirəm mən. Mən alt standart. Alt standart nədir? Hər gün keçdiyimiz dərsdə tələb olunan bacarıqlar reallaşdırmamı diqqət eləməliyəm ki, mən summativimə doğru gedə bilim. Onun summativimi təmin eləyə bilim. Başa düşürüz. Amma burada desək ki, summativ qiymətləndirməni keçən zaman, summativ qiymətləndirməni apararkən, alt standartda bu desə onda səhv olardı. Çünki summativ qiymətləndirmə alt standartda aparılmır. Summativ qiymətləndirmə əsas standartda aparılır. Formativ qiymətləndirmə alt standartda aparılır. Düzdür. Testlərdə salmırlar formativ alt standart. O sözü salmırlar. Sizi bununla çaşdırırlar ki, summativ qiymətləndirməni təmin edən, bilin alt standartdır. Summativ qiymətləndirməni aparan əsas standartdır. Yaddan çıxartmayın bunu. Deməli cavab C bəndi oldu 3-dən. 4-ə baxıram. Hansı variantda uyğunluq pozulub? Deməli, doğruya doğru, yanlışa yanlış götməliyik əslində. Amma uyğunluq pozulub deyir. Pozulub deyirsə, doğruya yanlış, yanlışa doğru götməliyik. Gəldik yanıtmaca. Hə, birinci sualda. Deyir ki, alt standart məzmun xəttinin tələbinə uyğun dəyişir. Xeyr.
Alt standart əsas standartın tələbinə uyğun dəyişir. Çünki birinci məzmun xəttidir. Sonra əsas standart gəlir, sonra alt standart gəlir. Alt standart əsasa baxıb dəyişir, əsas da məzmun xəttinə baxıb dəyişir. Yəni etap-etap gedir. Alt standart riski məzmun xəttinə çata bilməz axı. Ortada əsas standart deyir, mən burada kiməm bəs? Mənə dəy, ondan sonra gedərsən məzmuna. Deməli, burada əsas standart olmalıdır. Yanlış fikirdir. Yanlışa doğru dediyinə görə uyğunsuzun biri budur. Bir budur. Sonra məzmun xətti dəyişmir. Dedim ki, məzmun xəttini arada gördünüz. Dəyişməz, heç vaxt dəyişmir fikirləri olmalıdır. Yanlış yazıb, yanlışa yanlış dediyi üçün doğrudur. Üfüq inteqrasiya müəyyən sinifdə fənnin müxtəlif məzmun xətləri arasında əlaqə. Məzmun xətləri arasında əlaqə görəndə bilin ki, üfüq inteqrasiyadır. Doğruya doğru dediyi üçün doğrudur. Alt standart təhsil alanının potensialının reallaşdırılması və inkişafı üçün etibarlı zəmin yaradır. Doğrudur, etibarlı zəmin sözü, inteqrativliyi təmin etmək, davamlı inkişaf, strategiya, sinifdən sinifə məzmunun inkişafı sözlərini görəndə bilin ki, alt standartda doğruya doğru dediyi üçün doğrudur. Summativ qiymətləndirmə aparılarkən məzmun standartına diqqət yetirilir. Summativ qiymətləndirmə baxsın aparılarkən, yəni ki, məzmun standartına, yəni nəyə? Məzmun standartın içində nə var? Baxın, burada alt standart desəydi, bu səhv olardı. Desəydi ki, summativ qiymətləndirməni apararkən, summativ qiymətləndirməni artıq aparıram. Burada alt standarta diqqət yetirilir, səhv olardı. Amma əsas standarta diqqət yetirilir olsa düzdür. Burada məzmun standartı yazıb, siz indi çaşdırmaq istəyir. Məzmun standartın içində çünki həm əsas var, həm alt var. İndi o əsası nəzərdə tutaraq yazıb bunu. Summativ qiymətləndirməni aparanda əsas standarta baxırıq. Əslində alt standart olur. Çünki alt standart bir növ zəmin yaradır, onun üzərində mən binanı inşa edirəm. Onun üzərində summativ aparıram. Yəni əslində bu doğru fikirdir. Amma doğruya yanlış dediyi üçün uyğunsuzdur. Bizdən də uyğunlu, yəni pozulanı istəyir. Ona görə 1-5 pozulubdur. Ümid varam bu dediyimi, əsasən alt standart, bu summativlə dediyimi beyninizə otuzdura bilirsiniz. Cavab B bəndi oldu. 5-ə baxırıq, yanlış istəyir. Alt standartın siniflər üzrə dəyişməsi şaquli inteqrasiyanın tədbiqinə şərait yaradır. Doğrudur, sışı, sinif şaquli. A doğrudur. Məzmun xətti nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyən edilməsidir. Harda nəticələr? Və əvvəlcədən sözü gördünüzsə, bilin, ümumi təlim nəticələrdir. Yəni, ümumi təlim nəticələri deyir ki, sonda əldə eləyəcəyim nəticəni əvvəlcədən müəyyən edirəm. Bunu məzmun xətti öz öhdəliyinə götürür. Ümumi təlim nəticələri deyir, mən burada varam. Sən get məzmun xətti öz ana xəttindən, əsas istiqamətindən, dəyişməzliyindən məşğul ol. Deməli, B bəndi yanlışdır. Nəticələr plus əvvəlcədən görəndə ümumi təlim nəticələri axtarır. C-də deyir, alt standart məqsədə çatmaq üçün hansı strategiyadan istifadə edilməsinin müəyyənləşdirilməsinə xidmət edir. Dedim ki, bayaq, harada strategiya sözü, etibarlı zəmin, inteqrativlik, davamlı inkişaf, sinifdən sinifə məzmunu inkişaf etdirmək görəndə alt standartı götürür. Doğru fikirdir. Çünki alt standart 45 dəqiqədə keçdiyim mövzulardır. 45 dəqiqəmdə mən etibarlı zəmində yaradıram, davamlı inkişaf edirəm, amma əsas standart eləmirəm. Çünki əsas standart bölmə üzrə gedir. Mən bölmədən bölməyə davamlı inkişaf eləmirəm. Mən bölmədən bölməyə etibarlı zəmin yarada bilmərəm. Etibarlı zəmini mən 1-45 dəqiqədə yarada bilərəm. Deməli, C-də doğru, D-də deyir, alt standart müəlliməsi dərsində 2 və ya daha çox fənnin mövzusunu əlaqələndirməyə imkan verir. Yəni, əlaqə nə idi? İnteqrativlik. İnteqrativlik də nəyin içində idi? Alt standartın. Bəli, 1-45 dəqiqədə alt mövzunu əlaqələndirə bilərəm. Doğrudur. Y-də deyir, müəllim dərs zamanı keçilən mövzunu əvvəlki illərin mövzusu ilə əlaqələndirərkən onların anlamasını təmin edə bilir. Deməli, əvvəlki illər, əvvəlki sinif, yəni əvvəlki illərə, əvvəlki sinif sözünü görəndə bilin ki, şaquli inteqrasiya edir. Şaquli inteqrasiya da nəyin içində idi? Alt standartın içində idi. Ona görə D-də doğrudur. Y-də deyil, müəllim dərs zamanı keçilən, elə G-bəndi şaquli inteqrasiyadır. Deməli, burada səhv cavabı oldu. Nə? B-bəndi. 6-ya baxıram. Təhsil alanının dərsdəki və dərsdən kənar fəaliyyətinin qarşılıqlı əlaqələndirilməsidir. Verilmə iş fikirlə bağlı hansı cavab doğrudur? Dedim ki, dərsdən kənar, məktəbdən kənar fəaliyyət, dərsdən kənar fəaliyyət, həyatla əlaqə, gündəli həyatla əlaqə, fikirlərini görəndə, yəni şagirdin öz təcrübəsindən nümunə gətirməsi,
Bunlar hamısı fən üstündədir. Deməli, biz fən üstü inteqrasiyanı axtarmalıyıq. A-da deyir, müəllim fən daxili inteqrasiyadan istifadə edir. Fən daxili inteqrasiya üfüqi və şaqlı inteqrasiyadır. Burada o yoxdur. Məzmun xəttinin əsas funksiyası əsas isə dəyişməz olması, fənnin şagirdə formalaşdıracağı bacarıqlar üzrə müəyyənləşməsidir. Bu da doğru deyil. Şagirdlərin öyrəndiklərinin həyatla əlaqələnməsini təmin edir. Doğrudur. Həyatla əlaqələndirirəm. Günümüzdəki hər hansı problemlə əlaqələndirirəm. Gündəli həyatla əlaqələndirirəm. Öz təcrübəmlə nümunə göstərirəm. Doğrudur. Cavab C-dir. Şagirdlərin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi qiymətləndirmə standartıdır. Qiymətləndirmə standartı nailiyyətə, bilik bacarığın kəmiyyət keyfiyyətinə, şagirdin qara qaşına, qara gözünə yox, nailiyyətinə, gördüyü işə qoyulan dövlət tələbidir. Yəni, dövlət deyir ki, mən uşağı nailiyyətinə görə qiymətləndirirəm. Bilik bacarığına görə yox. Bilik bacarığa görə qiymətli, bilik bacarığı müəyyən edən məzmun standartı idi. Yəni dövlət məzmuna standart qoyub ki, sən şagirdlər bu bilik bacarıqlarına əsasən irəli apar. Qiymətləndirmə də deyir ki, mən də onu 4 səviyyədə nailiyyətinə görə qiymətləndirirəm. D qiymətləndirmə standartına aiddir, bununla əlaqəsi yoxdur. Y-də deyir, şagirdlərin əldə etməli olduqları nailiyyətlərin konkret səviyyəsidir. Xeyr, belə bir fikir absurddur. Ona görə 6 C bəndi olmuş oldu. Keçək 7-ci suala. 7-də deyir, klasteri tamamla. İnteqrasiyanın növlərindən biridir. Məzmun standartlarının siniflər üzrə əlaqəsi sıxışı. Əvvəlki sinif, əvvəlki illər, siniflər üzrə bunu görəndə şaqlı inteqrasiyanı axtarıq. A-da deyir, müəllim feilin xəbər şəklini tədris edərkən şagirdlərin oxuyub anlama bacarıqlarını inkişaf elətdirir. Baxın, feilin xəbər şəklini keçir, yəni dil qaydalarına istifadə edir, oxuyub anlama. Oxuyub anlama da məzmun xəttlərindədir. Bayaq dedim, məzmun xəttlərində ana dilində hansıydı? Oxuyub, dinləyib anlama və danışma. Oxu, yazı, dil qaydaları. Elə bilin, bu dil qaydalarından oxuyub anlamanı əlaqələndirir. Məzmun xətt, görürsünüz, şərt deyil ora məzmun xəttləri sözünü yazsın. Biz burada məzmun xəttini tutmalıyıq ki, oxuyub anlama məzmun xəttidir. Məzmun xəttlər arasında əlaqə üfüqi inteqrasiyadır. Amma bu mənlə şaqlı inteqrasiyanı istəyir. Bir də onu deyim ki, hər kəs öz fənninin məzmun xəttini əzbər bilməlidir. Mütləq şəkildə əzbərin. İbtidailər ana dilindən riyaziyyat əzbər bilməlidir. Digər fənlərə ehtiyac yoxdur. Dil ədəbiyyatçılar da ana dilindən ədəbiyyat əzbər bilməlidir. Qalan hamı, hər kəs öz fənninin məzmun xəttini əzbər bilməlidir. Onu bilməmək, öz adını bilməmək kimi bir şeydir. Çünki məzmun xəttini müsahibədə bütün suallara cavab verin. Məzmun xəttinizi deyə bilməsəniz, Allah zor eləsin, problem yarana bilər. Ona görə məzmun xətti çox-çox önəmlidir. Öz adımızı necə biliriksə, məzmun xəttini deyə bilməliyik. A, üfüq inteqrasiya oldu. B-yə baxıram. Müəllim ifadə yazdırarkən, ifadə yazdırmaq yazıya aiddir. Modal sözlər mövzusuna inteqrasiya edir. Modal sözlər dil qaydalarına aiddir və yaxud da oxuya aiddir. Oxu ilə yazını əlaqələndirmək məzmun xəttidir. Bu da olur üfüq inteqrasiya. C-də deyir, müəllim ifadələrin həlli zamanı. Şagirdlərin vurma cədvəli bölməsinə istinad edir. İfadələrin həlli zamanı 5-ci sinifdə keçirilir. Məsələsi də indi hər hansı sinifdə keçirilir. İndi biz riyaziyyatçı deyilik. Hər hənin öz ixtisasına uyğun düşür onsuz da bu suallar. Vurma cədvəli də 2-ci sinifdir. Və yaxud da 1-ci sinifdir, 3-cü sinifdir. 5-ci sinif ilə 3-cü sinifi əlaqələndirirəmsə, olur siniflər arası, o da C bəndi. Görürsünüz, sinif sözünü yazmayıb. Biz buradan özümüz tutmalıyıq ki, bu mövzu harda keçirilir. Və yaxud da bu mövzular get-gedə sadədən mürəkkəbə doğru atır. Görürsünüz, sadədən mürəkkəbə sözü yoxdur. Sadəcə vurma cədvəli sadə şəkildə olan bir qaydadır. İfadələrin həlli zamanı da biraz mürəkkəbləşir. Oxuduğum mövzunu daha da təkmilləşdirib öyrənəmsə, bu siniflər arası inteqrasiya olur. Cavab C bəndi. Müəllim əsərdəki hadisələri həyatla əlaqələndirərək bu biliklərdən necə istifadə ediləcəyini bildirdi. Bayaq dedim ki, həyatla əlaqə, məktəbdən kənar fəaliyyət, dərsdən kənar fəaliyyət, gündəli həyatla əlaqə fikirlərinin sözünü görəndə bilim fən üstüdür. Y bəndində deyir, müəllim ağaçlar ciyərimizdir mövzusunda müzakirə apararkən günümüzdəki ekoloji problemləri necə həll edilməsi mövzusunda da sorğu keçirir. Yəni, öyrəndiyimizi günümüzdəki hər hansı bir problemlə əlaqələndirə bilirəmsə, şahid olduğum hadisələrdən nümunə gətirə bilirəmsə, öz təcrübəmlə nümunə gətirə bilirəmsə, bu olur fənüstü inteqrasiya. Deməli, burada cavabım C bəndi olmuş oldu. Çünki bizdən siniflər arasını istəyirdi. 8-ə baxıram. Uyğunluq istəyirəm. Doğruya doğru, yanlışa yanlış.
Fənlərarası inteqrasiya şagirdin dərs zamanı əldə etdiyi bilik bacarığı gündəlik həyatla əlaqələndirir. Gündəlik həyat dedim, haradaydı? Fən üstündə. Doğruya yanlış dediyi üçün götürən mərəm. Fənlərarası inteqrasiya təlim üsullarının düzgün seçilməsini təmin edir. Təlim üsullarını mən niyə seçirəm? Strategiyamı müəyyən eləmək üçün. Təlim üsulları mənim inteqrativliyimdə, dərsimi etibarlı etməyimdə, davamlı inkişafda, strategiya qurmamda kömək edir. Ona görə bu alt standart olmalıdır. Fənlərarası inteqrasiyanın heç bir əlaqəsi yoxdur. Deməli ki, də yanlışdır. Doğrunatda yanlış verib olmaz. Üçə baxıram. Fənlərarası inteqrasiya müxtəlif siniflərdə bir fənnin mövzular arasındakı əlaqəni təmin edir. Bu siniflər sözü varsa, bu şaqul inteqrasiyadır. Yanlışa yanlış dediyi üçün doğrudur. Fənlərarası inteqrasiya hər hansı bir fən üzrə anlayış, bilik, bacarığı əlaqələndirir. Fənlər arasında bir fən olmur. Bir neçə fən olmalıdır. Ona görə 4-də yanlışdır, yanlışa yanlış dediyi üçün doğrudur. Cavab B-bəndir. 9-da uyğunluq istəyir. Məzmun xətti hər il daha mürəkkəb bacarıqların formalaşdırılmasını təmin etmək üçün dəyişilə bilər. Dedim ki, məzmun xətti nədir? Dəyişməzdir, dəyişmir, əsas hissədir, əsas istiqamətdir, ana xəttdir. Hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşən bir ifadədir. Deməli, A bir yanlışdır. Summativ qiymətləndirmə sualları hazırlayarkən məzmun standartında tələb olunan bilik bacarıqlara istinad edilməlidir. Doğru fikirdir. Çünki summativ qiymətləndirməmi keçirəmsə, mən əsas alt standartıma baxmalıyam ki, görüm nə keçmişəm, onun əsasında qiymətləndirməm daha aparılır. İki doğrudur. Fəndaxili üfüqi inteqrasiya eyni mövzunu əvvəlki sinif dedim. Əvvəlki sinif sözünü harada gördünüz? Şagulünü axtarın. Yanlışa yanlış dediyi üçün doğrudur. Burada üfüqi yazıb çünki. 4 dediyi tədris il ərzində məlumat standartları reallaşdırmaqla vəzifəsini yerinə getirmiş olur. Doğru fikirdir. Yanlışın addadır, seçən mərəm. Cavab 2-3-dür. A bəndi olur. Sonra 10-cu suala baxıram. Fənlərarası inteqrasiyada yadda saxlayın ki, bir fən görəndə fən daxilidir, yəni buna şaqlidir, füqü də aiddir. Bir neçə fən görəndə fənlərarasıdır. A-da nə deyir? Müəyyən bir fən üzrə anlayış, bilik və bacarıqları əlaqələndirilməsidir. Bir fən varsa bu fən daxilidir. Bir neçə fən olsa olardı. A yanlışdır. İki və ya daha artıq fənnin əhatə etdiyi anlayış, bilik, bacarıq və prinsiplərin sintez edilməsidir. Doğrudur, cavab B bəndidir. C-də deyir, inteqrasiyanın ən yüksək səviyyəsi olub, təlimin əhatə etdiyi əsas və əlavə məzmun komponentlərinin sintezin özündə ehtiva edilir. Ən yüksək səviyyə dedim kim idi? Fən üstü inteqrasiya. Çünki fən üstü inteqrasiya neyini yer? Dərsdən kənar fəaliyyəti, məktəbdən kənar fəaliyyəti, gündəli həyatla əlaqəni özündə əks elətdirir. Deyə deyir, şagirdin məktəbdə öyrəndiyi məzmunu məktəbdən kənar fəaliyyətlərlə əlaqələndirir. Məktəbdən kənar gördü, fən üstüdür. Müxtəlif siniflərdə bir fən yox, bir neçə fən olsaydı, burada da şagirdin inteqrasiya olardı. Çünki bir fəndə fənlər arası olmur. Bir fənin içində necə fənlər arası olar? Bir neçə fən olmalıdır. 10B-dir. 11-ə baxıram. Müəllim mədəni davranış qaydaları mövzusunda tədris edərkən şagirdlərə öz təcrübələrindən, şahid olduqları hadisələrdən nümunə gətirib fikir bildirmələrinə şərait yaradır. Bayaq dedik ki, həyatla əlaqə, inteqrasiyanın ən yüksək səviyyəsi olan bu fən üstü inteqrasiya dərsdən kənar fəaliyyəti sevir, həyatla əlaqəni sevir, şahid olduğumuz hadisədən nümunə gətirməyimizi istəyir, günümüzdəki hər hansı problemlə əlaqəni istəyir, gündəli həyatla əlaqəni istəyir, şagirdin öz təcrübəsindən nümunə gətirməyini istəyir. Ona görə burada cavab C bəndi fən üstüdür. 12-də. Hansı yanlışdır, deyir. Təlimdə fən daxili və fənlərarası inteqrasiya alt standart təmin edir. Məzmun xətti yox. Fən daxili, fənlərarası inteqrasiya. İncə dedik ki, inteqrativliyi təmin edən kim idi alt standart? Çünki 1-45 dəqiqədə inteqrasiyanı aparıram. Məzmun xəttim də yox. Etibarlı zəmin edən kim idi alt standart? Davamlı inkişafı təmin edən kim idi alt standart? Yəni, 1-45 dəqiqədə mən inteqrativliyi təmin edirəm. Bir mövzu ilə bir mövzu ilə əlaqələndirirəm və yaxud da bir fənin içində əlaqə axtarıram ki, bu da alt standartla təmin olunmalıdır. Alt standart təmin edir onu. Məzmun xətti yox. Yanlış elə A bəndidir. B-də deyir, fən üzrə məzmun xətləri bütün siniflər üzrə dəyişməzdir. Bəli, məzmun xətti. Adımız necədir? Mənim adım Ayşəndir. Mənim adımı dəyişib Şənay qoya bilərəm? Yox. Yəni, adım nədirsə, adım elə də gedir. Hər fənin özünün məzmun xətti var. Heç kəs onu dəyişə bilməz.
C də deyir, öyrənmə prosesinin sonunda şagirdin əldə etməli olduğu bilik və bacarıqlar təlim nəticəsi adlanır. Bəli, dərsinin sonunda əldə edəcəyim nəticələri əvvəlcədən müəyyən etməyim təlim nəticəsidir. Alt standartda reallaşdırılması tələb olunan bilik və bacarıqlar sinifdən sinifə keçdikcə mürəkkəbləşir. Yəni, sadədən mürəkkəbə doğru gedir. Doğrudur. Məzmun xətləri fənnin formalaşdırdığı bacarıqlar üzrə müəyyənləşir. Bəli, bir fən uşaqda hansı bacarığı formalaşdır deyirsə, onu edir. Yəni, hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşməlidir. Çünki məzmun xətti fənnin şagirddə formalaşdıracağı bacarıqları özündə ehtiva edir. Yedə doğrudur. Yanlış aydın. 13-də hansı fikir yanlışdır? Effektiv inteqrasiya həm də şagirdlərdə yumuşaq bacarığı inkişaf elətdirir. Bəli, yəni onlarda həm psixomotor, həm idraki, həm ünsiyyət, yəni mütəmadi olaraq bütün bacarıqları, onların sahib ola biləcəyi bütün bacarıqları onlara aşılır. A doğrudur. Aydın məqsədlərin olması keyfiyyətli kurikulumun meyarlarından biridir. Bəli, mənim dərsimin məqsədi aydın olmasa, smart texnologiyasında necə deyirdik, specificdir, measurable-dir, achievable-dir, realistic-dir, time frame-dir, yəni onlar əsasında qurulmalıdır ki, mənim məqsədim də əl çatan olsun. AB doğrudur. Məzmun xətti hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşdirilir. Doğrudur. Müxtəlif fənlərin məzmun xətlər arasında əlaqə qurulması üfüq inteqrasiya. Xeyr, bir fən üfüq inteqrasiyadır. Bir neçə fən fənlər arası inteqrasiyadır. Cavab D bəndi olur. Müxtəlif fəndə üfüq inteqrasiya olmur. Çünki üfüq inteqrasiya məzmun xətlər arasında əlaqədir. Məzmun xətti də bir fənnin məzmun xətlərinin arasında əlaqəni nəzərdə tutur. Məsələn, coğrafiyanın məzmun xətləri coğrafi məkan, təbiət, cəmiyyətdir. Coğrafi məkanla təbiətə əlaqələndirəm və yaxud da təbiətlə cəmiyyət məzmun xəttlərini əlaqələndirəmsə, bu üfüq inteqrasiyadır. Daha coğrafiyanın məzmun xəttinə, ana dilinin məzmun xəttini oxuna əlaqələndirmirəm. Bu, onda siniflər arası olar. D yanlışdır. İnteqrasiya, yedə deyir, inteqrasiya şagirdləri inkişafa və özünü inkişafa istiqamətləndirmə məqsədi ilə təlimin bütün məzmun komponentləri arasında əlaqə qurmaqdır. Bəli, inteqrativliyi, etibarlı zəmini, davamlı inkişafı təmin edir. Y doğrudur. Sonra 14-də verilən fikirlərdən hansı yanlışdır? Müəllim tədrisin metodlarını seçməkdə sərbəstdir. Doğrudur. Sonra alt standartın siniflər üzrə dəyişməsi onlar arasında inteqrasiyanın tətbiqinə şərait yaradır. Doğrudur. Çünki mən siniflər üzrə dəyişirsə, əlaqəm də təkmilləşir, inteqrasiyam da təkmilləşir. Alt standart siniflər üzrə reallaşmadıqda növbəti tədris ili üçün dəyişmir. Xeyr, alt standart ildən ilə dəyişir. Hər sinfin özünün reallaşdıracağı işləri var. Bu sinifdə reallaşmırsa, deməli, o uşaq sinifdə qalır. O növbəti sinifdə o alt standartın görüləcəyi işlər dəyişir. Yəni, o uşağa görə asılı olaraq stabil qalmır. Hər sinfin özünün görəcəyi işləri var. Yəni, reallaşdıracağı işləri var. Ona görə dəyişmir deyə bilməli. Növbəti ildə dəyişir. Hər il, ildən ilə dəyişir alt standartda. Çünki mən 5-ci sinifdə ismi keçirəm. Bu uşaq bunu öyrənə bilmir. O demək deyil ki, mənim isim bu qaydam elə də qalmalıdır, 11-ci sinifə qalmalıdır ki, uşaq havaq keyfi kök olacaq, onda öyrənəcəkdir. Ola bilməz, elə şey. Deməli, C yanlışdır. D-də deyir, alt standartı siniflər üzrə əlaqələndirməklə müəllim həm də kurikulum prinsiplərindən birini reallaşdırmış olur. Kurikulumun prinsiplərindən hansı idi? Biz keçmişdik. Kurikulumun prinsipləri şagird yönümlüyü, şəxsiyyət yönümlüyü, tələb yönümlüyü, nəticə yönümlüyü, inteqrativlik, qiymətləndirmə standardı. Bəli, elə inteqrativlik də burada yer alır. Yəni, inteqrasiyanın inteqrativlik eyni şeydir. Çaşdırmayın özünüzü. D doğrudur. Yedə deyir, dərsin məqsədi dəqiq, aydın, şagirdlərə dərsin əvvəlində təqdim edilməlidir ki, dərsin sonunda da nə nəticə əldə edəcəyimiz əvvəlcədən müəyyən olsun. Yəni, məqsədimizi əvvəlcədən müəyyən etməyimiz işimizi asanlaşdırmış olacaq. 14. S bəndə oldu, yedə doğruydu. 15-ə baxırıq. 15-də nə istəyir bizdən? Məzmun xəttinin alt standarta aid olan istəyir. Təlimdə inteqrativliyi təmin edən, etibarlı zəmin yaradan kim idi? Alt standart, deməli, 2A-dır. Fənnin şagirdə formalaşdırdığı bacarıqlar üzrə müəyyənləşən nə idi? Məzmun xətti. Məzmunun davamlı inkişafını təmin edən kim idi? Alt standart. Fənnin məzmununun əsas istiqaməti müəyyən edən kim idi? Məzmun xətti. 1B-D, 2A-C olmuş oldu. Cavab əndi. 16-da alt standarta aid edilə bilməz. Hər bir sinifdə
Tədris olunan fənnin məzmunun davamlı inkişafı təmin edilir. Bəli, 1-45 dəqiqədə görəcəyim işlər mənim dərsimi davamlı inkişaf elətdirir, inteqrativliyi təmin edir, etibarlı zəmin yaradır. Bir doğrudur, amma bizdən aid olmayan istəyir. B ilə D bəndini çıxıram. Şagirdləri dərsə cəlb etmək üçün istifadə olunan təlim strategiyasıdır. Şagirdləri dərsə cəlb etmək üçün şagirdləri dərsə cəlb etmək motivasiyada olan bir ifadədir. Ona görə buna aid ola bilməz. Çünki mən alt standart uşağı cəlb eləmək üçün eləmirəm ki, o qaydadır. Dövlət qoyub ki, şagirdin bilik bacarığına qoyulan dövlət tələbidir. Mən sənə tələb qoyuram, onu həyata keçir. Dərsə cəlb etmək üçün istifadə olunan motivasiya başqa şeydir. Yəni, motivasiya aid olan ifadədir. İki yanlışdır. Summativ qiymətləndirmənin aparılmasını təmin edin. Baxın, demir ha. Yenə sözü oynayır. Deysəydi ki, summativ qiymətləndirməni aparır. Onda yanlış olardı. Çünki summativ aparan əsas standartdır. Amma bu deyir, summativ qiymətləndirmənin aparılması təmin eləyir. Yəni, ora cığır açır. Cığır açır ki, o biri də gəlsin oradan keçsin. Əsas standart da gəlsin oradan keçsin. Alt standart ora cığır açır. Deməli, bu doğru fikirdir. Amma bizdən yanlış istəyir. 3-ü götürən mərəm, seydə çıxdı. 4-də deyil, təhsil verənin keyfiyyət göstəricisinə qoyulan dövlət tələbidir. Xeyr, təhsil alanın bilik bacarığına qoyulan dövlət tələbi olmalıdır. Keyfiyyətə tələb qoyulmur. 4-də yanlışdır. 2 ilə 4-dü cavab, A bəndi, səhv olan onlardır. 5-də deyil, qazanılan bacarıqların həyatda tədbiqinin təmin olunmasına xidmət edir. Doğrudur. Uşaq çünki öyrənir, davamlı inkişaf elətdirir, inteqrativliyi təmin edir, həyatda da icra edir. 5-də doğrudur. 16 A'dır. 17. Uyğunluq istəyir. Hər hansı fənnin daxilində mövzular arasında yaradılan əlaqə fən daxilidir. Bəli, bir fənnin içində əlaqə yaradılırsa, bu fən daxilidir. Üfüqi də ola bilər, şaquli də ola bilər. Üfüqi məzmun xətlər arasında əlaqə, şaquli də siniflər arası. Bir doğrudur. Məzmun standartlarının siniflər üzrə əlaqəsini əhatə edən üfüqi yox, şaquli olmalıdır. Siniflər üzrə sözü sı-şı, şaquli inteqrasiya. 2 yanlışdır. Doğru notda yanlış olmaz. 3-də öyrənmənin həyatla əlaqələnməsi fən üstü inteqrasiyadır. Dedi, həyatla əlaqə, məktəbdən kənar fəaliyyət, dərsdən kənar fəaliyyət fən üstü inteqrasiyadır. Yanlış, doğruya, yanlışın hatta doğru olduğu üçün seçənmərəm. 4-də deyir, sinif və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir. Kim idi təmin edən? Alt standart deyir, mən ölməmişəm, mən buradayım. Mən sənin həyata keçirir, mən də yol aça bilərəm, cığır aça bilərəm. Yəni, alt standart təmin edir. Məzmun xətti yox. Yanlışa yanlış dediyi üçün doğrudur. Cavab C bəndə olmuş oldu. Özüm elə deyirəm, qoyun yadınızda qalsın, o qayda yaddan çıxmasın. 18-də verilmiş fikirlərdən biri doğru deyil. Alt standartlar sinifdən sinifə keçdikcə dəyişir. Bəli, bayaq çünki deyirdi ki, uşaq, nə bilim, nə idi oldu? Alt standart siniflər üzrə reallaşmayanda növbəti tədris il üçün dəyişmir demişdi. Baxın, olmaz. Yazır ki, alt standart sinifdən sinifə keçəndə dəyişir. Dövlət qanun qoyub ki, dəyişməlidir. Uşaq əgər cavab verə bilmirsə, sinifdə qalmalıdır. A doğrudur. B də deyir, məzmun xəttinin tələb etdiyi bacarıq formalaşarsa, bu növbəti təhsil səviyyələrində onun dəyişilməsini mümkün edir. Məzmun xətti sözünü görəndə dəyişilə bilər, dəyişilməsini təmin edir. Elə söz olmaz. Məzmun xətti dəyişmir. B yanlışdır. Elə cavabım B bəndidir. C də deyir, təhsil proqramında qiymətləndirmə şagirdlərin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Doğrudur. Şagirdin qara qaşına, qara gözünə görə tələb qoymuram. Nailiyyətinə görə. Görün bu uşaq nə nəticə əldə edir. C doğrudur. Müəllimlər fəaliyyətlərini elə qurmalıdırlar ki, ümumi təlim nəticələrini reallaşdıra bilsinlər. Yəni, mən dərsin məqsədini düzgün qurmalıyam ki, sonda nəticə əldə eləyə bilim. Doğrudur. Üfüqi inteqrasiya bir sinif daxilində fənnin müxtəlif məzmun xətləri arasında əlaqəni əhatə eləyir. Baxın, burada sinif sözü var. Sinifi görən kimi şaquli axtarmayın. Çünki sinif plus məzmun xətti sözü var. Və yaxud da eləcə də məzmun xətti yaza bilərlər. Məzmun xətti sözünü görən kimi üfüqi inteqrasiyanı axtarır. Y də doğrudur. Cavab B bəndə oldu. 19. 19-da deyir, yanlış istəyir. Məzmun standartlar iki hissədən ibarətdir. Bilik və fəaliyyət və yaxud da bilik və bacarıq da olar. A doğrudur. Öyrənmə prosesi baş verməsi məktəblə məhdudlaşdığı üçün dərsə ayrılan akademik saatdan səmərəli istifadə etmək mütləqdir. Xeyr, dərsdən kənar fəaliyyət bəs nədir? Məktəbdən kənar fəaliyyət nədir? Fənüstü inteqrasiya nə idi bəs?
Eləcə məktəblə məhdudlaşmamalıdır. Həyatda da əlaqələndirilməlidir. Həyatda tətbiq olunmalıdır fən üstü inteqrasiyada. B, yəni bu deyir ki, nə olur olsun 1-45 dəqiqə hamısını sığışdır eləyənməz axı. Həyatda da tətbiq olunmalı. Müəllim uşaqlara layihə tapşırmalıdır. Layihə sözü də fən üstü inteqrasiyadadır. Yəni harda layihə sözündə görəndə bilin fən üstü inteqrasiyada yer alır. Deməli, burada nə oldu? B yanlışdır. C də deyir, dərs prosesində müəllim inteqrasiyanın bir neçə növündən istifadə edə bilər. Doğrudur, fən daxil edə bilər, fən üstü də fən arasıdır. Baxır müəllimin potensialına. D də deyir, şagirdi önümlü dərslərdə müəllimlər dərsi düzgün qurmaqla şagirdlərdə inteqrativ düşünmə formalaşdıra bilər. Bəli, uşaqların maraq tələbatına uyğun cavab verməklə, həyatla əlaqələndirməklə onları daha da dərsə bağlaya bilər. Yedə deyir, müəllim təlim tədris prosesində şagirdin müxtəlif yaş dövrünün xüsusiyyətlərini nəzərə almalıdır, doğrudur. Çünki yaş xüsusiyyətlərinə əsasən də dərsin müəllim şagirdləri ötürməlidir. 19B bəndidir, yanlış olan oydu. 20-də doğru fikir istəyir. Təhsil proqramında müxtəlif fənlər üzrə ümumi təlim nəticələri əks olunur. Doğru fikirdir, çünki təhsil proqramında hər fənin özünün təlim nəticəsi var. Doğrudur. Fən kurikulumlarında mövzular standartlar şəklində ifadə olunur. Bir dənə dəftərinizdə qeyd edin, bu sözlər heç harda görsəz bilin ki, yanlışdır. Mövzular əsasında sözü görəndə üstünə xətt çəkin. Mövzular əsasında heç nə götürülmür. Standartlar şəklində ola bilməz. Hazır şəkildə ola bilməz. Yəni bu ifadələri hansı testlərdə görsəniz, keçin o testin üstünə. O test bilin səhvdir. Deməli, hansı sözləri dedim üstünə xətt çəkin, yazın üstündən xətt çəkin dəftərinizdə. Mövzular əsasında, standartlar şəklində, hazır şəkildə. Belə bir ifadə kurikulumda yoxdur, belə ifadələr yoxdur. Deməli, mövzular əsasında, standartlar şəklində, hazır şəkildə ifadələrinin yazın üstündən xətt çəkin. Deməli, B bəndi ona görə yanlışdır. Çünki dövlət bizə nəyisə standartlar şəklində vermir. Fən kurikulumda mövzular bilik bacarıq şəklində ifadə olunmalıdır, standartlar şəklində yox. Çünki standartlar şəklində niyə yox? Çünki hər dərsin özünün bilik bacarığı var. Sən oxu dərsində durub yazır yazdıranmazsan, yazıda da oxunu yox. Hər mövzunun özünün standartlar olmalıdır. B, yanlışdır. C də deyir, summativ qiymətləndirmənin əsas məqsədi müəllimin yox, şagirdin təlim fəaliyyətinin müəyyənləşdirilməsinə xidmət etməkdir. Müəllimin yox, şagirdin. C yanlışdır. Qeyd edir, müəllimlər istədikləri şəkildə ad standartlar dəyişiklik apara bilərlər. Müəllim heç vaxt istədiyini eləyəməz, çünki ad standart dövlətin tələbidir. Sadəcə onu artırıb azalda bilər, nəyəsə əlavə edə bilər, dəyişə bilməz. Qeyd edir, məzmun xətləri dərsin təlim nəticələrinin ifadə formalarından biridir. Məzmun xətti ümumi təlim nəticəsinin ifadə formasından biridir, dərsin yox. Çünki məzmun xətti geniş anlayışdır, dərsin təlim nəticəsi kiçik anlayışdır. Böyük kiçin içində olmur, kiçik böyüğün içində olur, belə deyək. Məzmun xətti ümumi təlim nəticəsinin içində olmalıdır. Yəni, hər dərsin özünün təlim nəticəsi olur, məzmun xəttlərin əsasən də əsas standart, alt standart müəyyən olunur. Y doğrudur, aydır, səhv, daha doğrusu Y yanlışdır, ümumi təlim nəticəsi olmalıdır. Cavabəndir. 21-ə baxıram. Fən daxili üfüqi inteqrasiya müəllimdən nəyi tələb eləyir? Eyni fəndə müxtəlif siniflərdə keçilən mövzular arasında əlaqə, müxtəlif sinif varsa, əvvəlki sinif sözü varsa bilin şaqulidir. Almaz. Müxtəlif fənlərə aid mövzular arasında əlaqə yaratmaq bu fənlər arasıdır, çünki müxtəlif fənlər var. Amma deməli, müxtəlif sinif görəndə şaqul inteqrasiya götürün, müxtəlif fən görəndə fənlər arası inteqrasiya götürün. Sonra nə gəldi? Eyni sinifdə fənnin məzmun xətləri arasında əlaqə yaratmaq. Bəli, eyni sinif varsa, məzmun xətti sözü varsa, fən daxili üfüqi inteqrasiyadır. C doğrudur. Mövzuları həyatla əlaqələndirən fən üstüdür. Texniki fənlər arasında əlaqə yaratmaq, bu da fənlər arası olmuş olur. Cavabım C bəndi olmuş oldu. Sonra 22-ci suala baxıram. 22-ci sualda bizdən nə istəyir? Doğru fikir istəyir bu bizdən. Fən kurikulumunda alt standartın dəyişməsi bilik və bacarığın mürəkkəbləşməsindən asılıdır olmalıdır. Asılı deyil, yox. Əlbəttə ki, sadədən mürəkkəbə doğru gedir. Dəyişməsi də onun əsasında formalaşır. Asılıdır olmalıdır. Təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsində iştirak eləmək müəllimin, yəni təhsil verənin vəzifəsi olmalıdır. Amma burada hüquq yazıb, yanlışdır. Tələb yönümlü şagirdin gün ərzindəki dərsləri müəllimin izahatları və dərslikdən istifadə əsasında öyrənməsidir. Tələb yönümlü dövrün ehtiyac tələbatını özündə əks elətdirir.
Amma burada müəllimin izahatından, dərslikdən istifadənən öyrənmə ənənəvi təlimə aiddir. C yanlışdır. Müəllimlər təhsil qanununun tələbinə uyğun olaraq alt standartda dəyişiklik edə bilərlər, yox, artırıb azalda bilərlər. Üzr istəyirəm, dəyişə bilməz. Yedə deyil, tədris olunan mövzular şagirdlərdə tələb olunan bilik bacarıqları formalaşdırmaq üçün vasitədir. Əlbəttə ki, doğrudur. 22-7. 23. Müəllim şagirdlərə dəniz və okean axınları ilə bağlı mövzunu tədris edərkən kapilyar qan və toxumalar arasında qida maddələrinin və tullantıların mübadiləsini təmin etdiyi kimi axınların da quru ilə dəniz və okean arasında su çöküntü və qida maddələrinin mübadiləsini təmin etdiyini nümunə gətirir. Dəniz okeanı hansı fəndə keçirik? Coğrafiyada. Kapilyar qan toxumalarını harada keçirik? Biologiyada. Biologiya ilə coğrafiyanın arasında əlaqə nədir? Fənlər arası. Ona görə B bəndi olur. 24. Müəllim şagirdlərə, şagirdlərdə xəritədən və coğrafi obyektlərdən istifadə edərək istiqamət müəyyənləşdirmək bacarığını formalaşdırmaq istəyir və bu məqsədlə onlara situasiya təqdim edir. Baxın, situasiya sözünün özü də elə fən üstüyə aiddir. Yəni, həyatda tədbiq olunmağa doğru müəllim onları göndərir. Deməli, situasiya varsa fən üstüdür. Təsəvvür edin ki, meşədə azmısınız və dostunuzun olduğu A məntəqəsində çatmaq üçün istiqaməti müəyyənləşdirməlisiniz. Müəllim bu zaman inteqrasiyanın hansı növünü reallaşdırır? Özləri yol tapmalıdır. Situasiya verir ki, sən burada necə çıxa bilərsən? Yəni, bu problemdən necə çıxa bilərəm? Necə çıxa bilərəmsə, burada deməli mənim öz seçimim olmalıdır. Öz fikrim olmalıdır. Bu da fən üstü inteqrasiyadır. 24B-dir. 25. Müəllim şagirdə yeni mövzunu tədris edərkən ötən tədris ilindəki mövzulara istinad edib, əvvəlki təlimdə qazanılmış bilik bacarığı stimullaşdırır. Ötən tədris ili, əvvəlki illər, ötən tədris ili sözünü gördünüzsə, əvvəlki illər, əvvəlki sinif sözlərini gördünüzsə, bilin ki, bu nədir? Şaquli inteqrasiyadır. Yaddan çıxartmayın bunu. Deməli, şaquli inteqrasiya olan variant da ilə yebəndidir. Çünki fən daxilində növüdür. Cavab yebəndidir. 26. Müəllim riyaziyyat dərsində konusun həcmi mövzusunu keçdikdən sonra şagirdlərə evdə konus formalı əşyalar taparaq onların həcmini müəyyənləşdirməyə tapşırır. Yəni, müəllim uşağa nə tapşırır? Dərsdən kənar fəaliyyət, məktəbdən kənar fəaliyyət tapşırır, həyatla əlaqəni, gündəli həyatla əlaqəni, layihəni, situasiyanı aşılayırsa bu fən üstü inteqrasiya olur. 26A-dır. 27. Fən daxili inteqrasiya, yəni şaquli də üfüqi də ikisi də ola bilər. Görək hansını istəyir. Müəyyən bir fən üzrə anlayış, bilik və bacarığın əlaqələndirilməsi. Bəli, bu bir fən üzrə deyirsə, şaquli də ola bilər, üfüqi də ola bilər, elə cavab A bəndidir. B-də nə deyir? İki və ya daha artıq fənin əhatə etdiyi anlayışlar deyirsə, iki və ya daha artıq varsa bu fənlər arasıdır. İnteqrasiyanın ən yüksək səviyyəsi kim idi? Fən üstü. Müxtəlif fənlərə aid olan sözü varsa, fənlər arası. Y-də deyir, sinifdə əldə olunan informasiyanın həyatla əlaqə varsa, fən üstü. Cavab A bəndi olmuş oldu. 28. Biri kurikulumun əsas xüsusiyyətdir. Şagirdin şəxsiyyət yönümlü inkişafı əsas götürülür. Doğrudur, inteqrativlik, sistemli xarakter daşımalıdır, olmalıdır. Niyə daşımasın? Çünki alt standartı təmin edən elə inteqrasiyadır. Amma daşımır yazıb, olmaz. Müəllim mərkəzli yox, şagird mərkəzi dərs modelinin üstünlük verilməlidir. Yəni, şagird ön planda olmalıdır. Biliyin qazanılması yox, bacarığın qazanılmasına daha çox üstünlük verilməlidir. Şagirdə informasiya hazır şəkildə, bayaq nə demişdim, hansı ifadələri yazın üstünlə xətt çəkim demişdim. Hazır şəkildə, standartlar şəklində, mövzular əsasında sözlərini yazın üstünlə xətt çəkin ki, elə ifadələr olmaz. 28-a oldu. 29-da. Yanlış istəyir. Fənlər arası inteqrasiya dərs zamanı bir neçə fənni əlaqələndirərək tədrisi qurmaqdır. Doğrudur. Məzmun xətti bütün fənlər üzrə fərqli təqdim olunsa da, siniflər üzrə dəyişməsi bəzi fənlərdə mümkündür. Dedik, məzmun xətti kim gəlir gəlsin deyir, mən ölərəm də dəyişmərəm. Elə yanlış olan budur. Bəbəndir. Məzmun standartlarına yiyələnməklə şagirdlər idraki baxımdan inkişaf eləmiş olurlar. Doğrudur. Çünki il-ildən daha da təkmilləşir. Məzmun xətti fənnin ana xətti olduğu üçün dəyişməzdir, doğrudur. Alt standartlar sinifdən sinifə məzmunun inkişafını təmin edir, yəni etibarlı zəmin yaradır, inteqrativliyi təmin edir, doğrudur. Yanlış bir bəndidir. 30-da kurikulumun prinsiplərinə aid deyil. Kurikulumun prinsipləri hansılarıydı? 1. Şagird yönümlülük, 2. Şəxsiyyət yönümlülük, 3. Tələb yönümlülük, 4. Nəticə yönümlülük,
5. İnteqrativlik 6 qiymətləndirmə standartı. Yanlış olan C bəndidir, təklif yönümlülük bu ənənəvi təlimdədir, yəni müəllimin təklifləri əsasında dərsin qurulmasıdır. 31-ə baxıram, müxtəlif cavab 30C oldu. 31. Müxtəlif siniflərdə məzmun standartları arasında əlaqəni yaradan kimdir? Şaqul inteqrasiya. Müxtəlif SŞ sinif şaqul inteqrasiya. Amma müxtəlif siniflərdə məzmun xətlər arasında desəkdi, bu üfüq inteqrasiya olardı. 32-də biri doğru deyil. Fəndaxili inteqrasiya hər hansı bir fənnin daxilində mövzular arasında yaradılan əlaqə doğrudur. Məzmun xətti hər fənnin şagirdə formalaşdıra biləcək bacarıqlar üzrə müəyyənləşir. Doğrudur. Çünki bilik üzrə yox, bacarığı aşılamalıyam mən uşağım. Müəllim fəaliyyətini alt standartın tələblərinə uyğun planlaşdırmalıdır. Doğrudur. Qiymətləndirmə məzmun xətti üzrə yox, məzmun standartı üzrə fəaliyyətin reallaşmasının əsas rolu oynayır. Çünki qiymətləndirməni biz uşağın bilik bacarığını yoxlamaq, bizim belə deyək də, qiymətləndirmə standartı bilik bacarığı yoxlamağa imkan verən bir ifadədir. Məzmun xəttini yox, məzmun standartını. Yəni, görün, bu uşaq nə öyrənib, mən də onu qiymətləndirim. Məzmun xətti yox, məzmun standart olmalıdır. Belə deyim də, məzmun xətti hər yerdə işlənə biləcək bir ifadə deyil. Belə sambalı fikirdir, da ana xəttir, əsas sədir. Yəni, onu hər yerdə mən işlənəmərəm, dəyişə bilmərəm. Bir növ şahdır. Yəni, əsas standart, artı standart vəzirdir. Yəni, onlar dəyişə bilər. Məzmun xətti şahdır. Heç kəs deyir, mənə dəyə bilməz. Mən dəyə bilərəm, o mənə dəyə bilməz. Mən dəyişməzəm. Hə, deməli, deyib, yanlışdır. Qeyd edir, alt standartlar bilik və fəaliyyət hissələrindən ibarətdir. Baxın, burada alt standartlar da olar, əsas standartlar da olar, məzmun standartı da olar. Çünki üçü də eyni anlayışdır. 32 dedim. 33-ə baxırıq. 33-də uyğunluq istəyir. Alt standart sinifdən sinifə dəyişsə də məzmun etibarilə dəyişmir. Doğrudur, doğruya doğru, doğrudur. Məzmun xətti müəllimin dərsdə hansı strategiyadan istifadə edəcəyinə aydınlıq gətirir. Mən dərsdə hansı strategiyadan istifadə edəcəyimsə, etibarlı zəmin yarada bilərəm. İnteqrativliyi təmin edə bilərəm. Davamlı inkişaf edə bilərəm. Bu da alt standartda olur. Məzmun xəttində yox. Doğruya yanlış dediyi üçün olmaz. Təlimdə fəndaxili fənlərarası inteqrasiyanı məzmun xətti təmin edir. Xeyr, inteqrasiyanı təmin edincə dedim kimdir? Alt standart. Çünki 1.45 dəqiqədir mənim işimi görən. Məzmun xətti yox. Məzmun xətti öz qayda qanunu verir, deyir, gedin işinizi görün. Alt standartda davamlı inkişaf elətdirən, inteqrasiyada etibarlı zəmin yaradan kimdir? Alt standart. Yanlışa yanlış dediyi üçün doğrudur. Cavab B bəndi 1 üçün. 4-də də deyir, fən üzrə məzmun xətləri bütün siniflər üzrə dəyişməzdir. Bəli, məzmun xətti deyir, mən ölməmişəm, mən heç kəs dəyişə bilməz. Doğrudur, yanlışın adları seçə bilmərəm. 34. Müəllim 3-cü sinifdə dəyişənli ifadələrin həlli zamanı 2-ci sinifdə keçirilən vurma cədvəli mövzusuna istinad edir. Həm 3-cü sinif var, həm 2-ci sinif var. SŞ kimi çağırır? Şaqulini. Siniflər arasında dəyişir. Cavab B bəndə olmuş olur. 35-də müəllim ədəbiyyat dərsində şagirdlərin Nizami Gəncəvinin İskəndər əsərindəki İskəndər ilə tarixi şəxsiyyət kimi İskəndəri müqayisə etməyə tapşırır. Ədəbiyyat var və tarix var. İki fənn olanda nə olur? Fənlər arası bəndə olmuş olur. 36-da müəllim Səfəvilər dövləti Şah İsmayıl Xətai mövzusunu keçir və Xətainin Azərbaycan ədəbiyyatındakı rolundan danışır. Səfəvilər dövləti tarixdədir, ədəbiyyatdakı rol da ədəbiyyatdadır. Tarixlə ədəbiyyat fənlər arası olur. A bəndi. 37. Məzmun xətti nədir? Mənimsənilməsi nəzərdə tutulan təlim nailiyyətlərinin konkret səviyyəsi ümumi təlim nəticələridir. A olmaz. Fənnin əsas məzmununu ifadə edən ana xəttdir. Dedim əsas, ana, görəndə bilin məzmun xətti. A, B bəndi cavab. C-də deyir ki, təhsil alanların bilik bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Bu, məzmun standartın tərifidir, əsas standartın tərifidir, alt standartın tərifidir. D-də deyir, dərslikdəki mövzular bölmələr üzrə qruplaşırsa, bu, əsas standartdır. Fənn üzrə reallaşması nəzərdə tutulan ümumi təlim nəticələridir. Xeyr, yəni məzmun xətti, ümumiyyətlə bu fikir biraz natamamdır. Yəni, fən üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin eləmək üçün müəyyən olunan məzmunun əsas zəruri hissəsinə məzmun xətti deyilir. Yəni, leitmotivinə, bünövrəsinə, ana xəttinə məzmun xətti deyilir. 37-B bəndidir. 38-də müəllim sinifdə dinləyib anlamaq üçün video çarx izlədir. Daha sonra əldə olunmuş informasiya münasibət bildirmək üçün esse yazmaq tapışırır. Ana dilinin məzmun xəttini yadınıza salın.
1. Dinləyib anlama və danışma. 2. Oxu. 3. Yazı. 4. Dil qaydaları. Baxın, dinləyib anlama 1-ci məzmun xəttim. Yazmaq da 3-cü məzmun xəttim. Məzmun xəttlər arasında analizə olur üfüqi inteqrasiya. Bunu, yəni, ana dilinin məzmun xəttini riyaziyyatçıların, tarixçilərin, biologların, kimyaçıların bilməyinə ehtiyac yoxdur. Hərə öz fənninin məzmun xəttini öyrənsin ki, çünki hərəyə öz fənninin məzmun xəttinə uyğun sual düşəcək. İbtidailərə kimya düşə bilməz, kimyaçılara da, nə bilim, ingilis dili düşə bilməz. Hərəyə öz fənninə uyğun salıb. Sadəcə indi burada ana dilindən verir ki, çünki əsas fən olaraq odur. 38-ci, 39-a baxırıq. Hansı fikir yan doğrudur? Bölmə üzrə summativ qiymətləndirmənin həyata keçirilməsini əsas standart təmin edir. Məzmun xətti yox. Çünki summativ qiymətləndirmə əsas standartda olur. Formativ qiymətləndirmə alt standartda olur. Amma onu elə yazmırlar. Testlərdə salmır formativ arda olur. Sadəcə mən deyirəm ki, yadınızda qalsın. Deməli, A bəndi yanlışdır. Alt standart dövlət tələb. Əslində, salmalıdırlar testləri, sadəcə salmalar ilə. Görməmişəm, yəni. B-də deyir, alt standart dövlət tələbi olduğundan müəllim fəaliyyətində onu əsas götürməlidir. Bir dəqiqə, alt standart dövlət tələbi olduğundan müəllim, yəni öz fəaliyyətində onu əsas götürməlidir. Bəli, dövlət tələb qoyub ki, qeyd onu reallaşdır. B doğrudur. Dərsin məqsədi keçiləcək mövzular əsasında müəyyənləşir. Yox, bayaq dedim, mövzular əsasında sözün görəndə çıxın. Dərsin məqsədi alt standart əsasında müəllim tərəfindən müəyyənləşməlidir. C yanlışdır. Yəni, dərsin məqsədi alt standartda müəyyən olur, mövzular əsasında yox. D-dir, alt standartın dəyişməsi şagirdlərin onun tələbini nə qədər cavab verdiyi ilə bağlıdır. Xeyr, məzmunun davamlı inkişafına cavab verməsindən bağlıdır. D yanlışdır. Y-dir, müəllim alt standartı şagirdlərə təqdim etməklə onları dərsə cəlb edir. Dərsə cəlb edən motivasiyadır. Alt standart dərsə cəlb etmir. Y yanlışdır. 39B bəndidir. 40-da deyir, fizika müəllimi şagirdə layihə tapşırır. Layihə sözünü görən kimi fən üstünü axtarmalıyam. Layihədə şagirdə fizika, kimya, biologiya müəlliminin köməyi lazım olacaq. Lazım olacaqsa fənlər var. Fizika, kimya, biologiya. 3 dənə fən varsa bu fənlər arasıdır. Plus da fən üstüdür. Çünki həyatla əlaqə var. Layihə var. Layihə situasiya sözlərini görəndə bilin ki, fən üstüdür. 41-ə baxaq. Verilən fikirlərdən hansı kurikulumun nəticə yönümlü prinsipinə aiddir? Müəllim keçdiyi dərsi həyatla əlaqələndirərək daha dərindən öyrənməni təmin edir. Daha dərindən öyrənməni təmin edən kimdir? Əlbəttə ki, layihəni sevən. Əlbəttə ki, məktəbdən kənar fəaliyyəti sevən, həyatla əlaqəni sevən, günümüzdəki hər hansı bir problemlə əlaqələndirən, həyatla əlaqələndirən. Bu, kimdir? Fən üstü inteqrasiya. Deməli, A olmaz. B-də deyir, müəllim tədris zamanı şagirdlərin potensialını nəzərə alaraq fərqli tapşırıqlar verir. Şagird potensialı, şagird mənafiyə, şagird yönümlüdür. B-də olmaz. C-də deyir, dövlətin dəyişən tələbatlarına əsasən, kurikulum proqramında dəyişikliklər baş verə bilir. Bu tələb yönümlüdür. Çünki dövlətin dəyişən ehtiyac tələbatına cavab verməlidir. Deyir, dərsin sonunda şagirdlərin hansı bilik bacarıqlara yiyələnməsini müəllim dərsin əvvəlindən şagirdlərə elan edir. Dərsin sonunda əvvəlcədən sözlərini görəndə bilin ki, bu təlim nəticələrdir və yaxud da ümumi təlim nəticələrdir. Cavab D bəndidir. 7-dir, şagirdlərin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi bu qiymətləndirmə standartının tərifidir. 41-dir. 42-yə baxıram. Uyğunluq istəyir. Məzmun xətti, mənimsənilməsi nəzərdə tutulan əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətin konkret bir hissəsidir. Harda mənimsənilmiş əvvəlcədən dərsin sonunda belə sözlər görəndə bilin ki, ümumi təlim nəticələrdir. Doğruya yanlış deyib seçmək olmaz. Məzmun standartı şagirdlərin bilik bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Bu, əsas standartda ola bilər, alt standartda. Doğruya doğru dediyi üçün doğrudur, iki düzdür. Üçdə deyir, təlim nəticələrini həyata keçirmək üçün müəyyənləşdirilmiş məzmunun zəruri hissəsi məzmun xəttidir. Doğrudur, zəruri, əsas, ana xətt. Amma yanlışını atladı seçə bilmərəm. Məzmun xətti tədris iyerarxiyası olub sinifdən sinifə keçdikcə dəyişə bilər. Sinifdən sinifə heç vaxt dəyişmir. Məzmun xəttini heç kəs dəyişə bilməz. Ona görə yanlışdır. Yanlışa yanlış dediyi üçün də doğrudur. Cavab B bəndə olur 2-4. 43-də uyğunluq istəyir. Məzmun standartları iki hissədən ibarətdir. Bilik bacarıq və yaxud da bilik fəaliyyət. Doğrudur. Doğruya doğru dediyi üçün doğru. Bacarığın formalaşması biliyə əsaslanır. Vərdişin formalaşması bacarığa əsaslanır. Çünki birinci bilik gəlir. Sonra bacarıq, sonra vərdiş. Bacarığı formalaşdırmaq biliyə əsaslanmalıdır.
Vərdiş formalaşdırmaq bacarığa əsaslanmalıdır. Yəni bacarıq formal, yəni ikincinin formalaşması birincidən asılıdır. Birincinin formalaşması ikincidən asılı deyil. Ona görə yanlışdır. 3-də deyir, məzmun xətti fən üstü inteqrasiyanın həyata keçirilməsində mühüm rol oynayır. İnteqrasiya alt standartda olur, məzmun xəttində olmur. Ümumiyyətlə, qıraqda özünüzdə qeyd edin ki, məzmun xətti qeyri-bərabərdə alt standart. Məzmun xətti tamam başqa dünyadır, inteqrasiya tamam başqa dünyadır. Bunlar eyni yerdə işlənə bilməzlər, qeyri-mümkündür. Harada məzmun xətti sözünü gördünüz, inteqrasiyanı çıxın. Ola bilməz. Çünki inteqrasiya alt standartın içində olur. İnteqrasiya alt standartda həyata keçirilir. Yazın alt standart bərabərdir inteqrasiya. Məzmun xətti bərabərdir inteqrasiya yazıb üstünə xətt çəkin ki, olmaz. El ifadə yoxdur. Yanlışa yanlış dediyi üçün doğrudur. Cavab 1-3-dür A bəndi. 4-də deyir, müəllim təlim tədris prosesində şagirdin müxtəlif yaş dövrünün xüsusiyyətini nəzərə almalıdır. Əlbəttə ki, doğru fikirdir. Yanlışın adları seçən bəndi. 44-cü sual. Müəllim müftada mövzusunu keçəndə aşağı siniflərdə öyrədilən əsas nitq hissələri haqqında da məlumata istinad edir. Bəli, eyni fənin içində müftadanı keçir. Ondan da əvvəl müftada ilə bağlı əlavə nələr keçibsə ona istinad edir. Siniflər, sinif var burada, sığışır. O da bəbəndir. 45-də hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşən kim idi? Məzmun xətti. Çünki hər fənnin öz istiqaməti olduğunu göstərir. Cavab D bəndi oldum. Bu qədər uğurlar. İnşallah ki, növbəti mövzuların testlərini izah edəcəm.